Bu sualı ıı, inanın ki Putinin Zensky də versin, onlar bilmir. Hər iki ölkə, rəhbərlər bilmədəcə qutaracaq, hələ bilinmir. Hər ikisinə bataqlıqdadılar hər ikisi. Ayıq söylənildi Rusiya ilə bağlı, həmin şey Ukrayna da aiddir. Ukrayna yəni, çox böyük çilələr verir. Ukraynada da bataqlıq var, amma hesab edirəm. Əlbəttə, çox dərin bataqlıqda. Yəni vətəni müdafiə etməsə? Yox, təbi, biz ondan söhbətə getmirik. Mən onu demirəm ki, etməsin, amma çətinlik Rusiya qədər eyni Ukraynada da və e, itki Ə, şəhərlərin dağılması, insanların miqrasiya olunması, milyonlardır. Demək olar ki, ə, bəli, ə, o, o rəsmi rəqəmlərdir. Hı, Daha böyük rəqəmlər var hı, hı. və ölkənin az qalı yarısının ə, bu halda olması təbii ki, vağzonal deyil. Mən onun deyirəm ki, rus işğal dövründən ə, Ukrayna 2 dəfə Azərbaycanə gəldi, Ermənistan getmədi. Azərbaycan prezidentin qəbul etdi və ya səfərinə gəldi. Yəni kov şövlə bu baş verdi. Yəni Ukrayna bu, amma ümumullara bizim problemlərdə bizim 30 ilə yaxın ki bu mülaqişəmizdə əsas rəsmi mövqeyi sülh yolu ilə məsəl həll olması deyildirdi. Mən də öz tərəfimdən bunu deyə bilərəm ki bu müharibənin sülh yolu ilə həll olmasını istəyirəm. Nar olmasını istəmirəm. Xirəm suul həll olunsun, müharibə dayandırılsın. Prosesin gedişi artıq hörmətli aparatlarımız söylədilər, vəziyyət təbii gərgindir. Nə məyanda gərgindir? Bu təkcə Rusiya-Ukrayna müharibəsi kontekstindən baxsaq, çox kiçik vizyonla baxa bilərik. Bu artıq müharibə Ukrayna-Rusiya cəphəsindən çoxdan çıxıb. Görünən budur, görünən tərəfdə mətağın görünmənt tərəfində hal-hazırda Rusiya Təşəhhülan Ukrayna yox, çox gözəllə də vuruşur. Burada artıq konkret olaraq heç kim gizlətmir verdiyi silahı da, verdiyi maliyyəni də açıq aydındır və bu vacib qeyd etdiniz. Bunlar olmasaydı təbii ki Ukrayna Rusiya qarşısında tənbeh edilməzdi. O müqavimət, döyüşçülük, partizan müharibəsi davam elərlər nə iləsə, amma böyük bir ölçüdə silah xususu məhəmməd bəli, bu müəssələ alır və yenə istəyir artıq F16 istəyir, tanklar istəyir. Təbii idi. Zelenski başlayıb məsələni o tarixdə heç vaxt məğlub olan ölkənin rəhbəri kim qalmaq istəmir və fiziki öl ölmək istəmir təbii ki amma e, yəni deyirəm əvvəlki məsələyə qayıdıram ki bunu Putinlə də soruşsanız sizənsə soruşsanız necə olacaq onlara cavab verə bilməyəcək çünki hələ məsələ qeyri-müəyyəndir amma hər iki tərəf üçün çox böyük itkilər və mən hələlik bunun yaxın <coughs> zamanlarda bitəcəyini gözləmirəm çünki e, burdan dala Çimsarx çəkilməsi məsələsi Putin də özündə bunu o cür görməz heç vaxt. Çünki bu da onun sonu olması deməkdir Zelenskinin də.